Salam dostlar, mən Şahla İsmayılova. Bu günləri sizlərə Faberlic şirkətindən bu gözəl dəsti qazandığım üçün bu hədiyyələri sizinlə də bölüşmək istədim və hədiyyələrimizin açılışına gəlin birlikdə baxaq. Çox mükəmməl hədiyyələrdir və inandırım ki, sizi, əgər siz də bu şirkətdə işləsəniz, bu şirkətdən alış-veriş etsəniz, şirkətimiz bu gözəl hədiyyələri sizlər üçün göndərəcəkdir. Bu gördüyünüz hədiyyələri cəmi hər birini 3 qəpik ödəməklə əldə etmişəm. Çox möhtəşəm hədiyyələrdir həqiqətən də. İndi isə keçək hədiyyələrimizə. İlk öncə sizə bu qaşıq, bıçaq dəstini təqdim etmək istəyirəm. Çox gözəl hədiyyədir. Çox bəyəndim. Açıb ilk öncə özüm baxmışam, səbirsizləndim deyənə. İlk öncə açıb baxdım. Baxın, çox gözəldir, çox gözəl əl işi vilkadır. Həqiqətən də möhtəşəmdir Faberlicin bu cür keyfiyyətli məhsulları öz məsləhətçiləri üçün hədiyyə etməyi bir başqa aləmdir. Çox sevdim, çox bəyəndim. Hər birindən 6 ədəddir, 6 ədəd böyük qaşıq, 6 ədəd kiçik qaşıq, 6 ədəd kiçik vilka, 6 ədəd böyük vilka və 6 ədəd də bıçağımız var. Baxın, çox gözəldir. Həqiqətən də biri-birindən mükəmməl məhsullardır. Çox keyfiyyətlidir. Çox bəyəndim. Baxın, bıçağın da üzərində Faberlic yazısı qeyd olunubdur. Çox möhtəşəmdir. İndi isə keçid edək növbəti hədiyyəmizin açılışına. Qablaşması da bir başqa aləmdir. Çox bəyəndim. Özənərək qablaşdırılmış hədiyyələrdir həqiqətən də. Baxın. Bu formada filtr qapağı olan belə bir su qabıdır. Çox gözəldir, çox möhtəşəmdir, çox bəyəndim həqiqətən də. Bu da su qabımızın belə bir qapağıdır. Bu formada yerləşdirirəm və keçirəm növbəti hədiyyəmi sizlər üçün təqdim etmək istəyirəm. Bu isə gözəl tort qabıdır. Tort qabı da ola bilər, şirniyyat, başqa şirniyyatlar da qoya bilərik. İstifadə üçün çox mükəmməl bir qabdır. Qablaşma həqiqətən də çox özənli şəkildədir. Yəni, baxın, çox bəyəndim. Çox, çox, çox. Bu formada sizlərə göstərim. Bu bizim şirniyyat qabımızın alt hissəsidir. Və bir də qapağı var. Qapağını da sizlərə göstərmək istəyirəm. Çox mükəmməl, çox gözəldir. Həqiqətən də çox bəyəndim. Həqiqətən də çox gözəldir. Hər biri, hədiyyənin hər biri çox möhtəşəmdir. Çox incəliklə işlənmiş bir hədiyyədir. Möhtəşəmdir. İstər hədiyyə üçün, birinə hədiyyə etmək üçün, istər özünüzün istifadəsi üçün həqiqətən də mükəmməl bir hədiyyədir. Çox sağ olsun Faberlic. Təşəkkürlər. Belə əzizlərim, sizinlə Şəhla İsmayılova idi. Sizlərə öz hədiyyəmi, VIP məsləhətçilər üçün nəzərdə tutulmuş bu gözəl hədiyyəni təqdim etmək üçün kiçik video çəkmək istədim. Əgər bəyəndinizsə, bu cür məhsulları, bu cür hədiyyələri sizinlə paylaşmağımı istəyirsinizsə, kanalıma abunə olun, like etməyi unutmayın. Təşəkkürlər.